Ukraynadan yüz minlərlə insan zorla Rusiyaya aparılır. Onların əmək miqrantı Rusiyanın regionlarında ucuz işçi qüvvəsi kimi istifadə edilməsi planlaşdırılır. Bu barədə The Insider nəşrinə Ukrayna Ali Radasının deputatı Dmitri Lyubinets məlumat verib. Ukrayna ombudsmanı Tatyana Lomikanın sözlərinə görə, aprelin 8-inə olan məlumata görə 400 mindən çox Ukraynalı Rusiya hərbiçiləri tərəfindən Ukrayna ərazisindən Rusiya Federasiyasına zorla aparılıb. Lyubinets isə daha böyük rəqəmi deyir. 500 min, onlardan 100 mini uşaqdır. Rusiya hakimiyyəti onların hamısının qaçqın olduğunu və könüllü olaraq Rusiyaya gəldiklərini israr edir. Rusiya Daxili İşlər Nazirliyinin Miqrasiya üzrə Baş İdarəsinin rəis müavini Oleg Kodachnikovun sözlərinə görə, Ukraynadan o cümlədən Qondarma Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikasından Rusiyaya gələn 18 mindən çox insan artıq Rusiya vətəndaşlığını alıb, Ukrayna rəsmiləri isə onların zorla aparıldığını deyirlər.